1 kilo soğan, 2 kilo kartof. Boşa çıkmadım. Bu ne demek? Hanım, ay hanım. Gününüz kaldı ya. Benim değil. Akısı gününle gelen gördün. Lazım olmaz. Bir kilo soğan, 2 kilo kartof. Allah bak hansı seviyesizliği kıza pazarlık şahsını verin. Öyle kız bunun evine pazarlık eləyəcək. Neyse kardeş, ne var ne yok. Sağ ol, sen neydesin? Önündeki, bu ne giyin kardeş, bakma Toyota'da gidersen. İşe gitmiştim göre düzelmeye, o da alınmadı. Yaxşı gerek ya, iş adamıza da olarsa haberimiz olmadı. Bak, insan görmedim sizi. Bak gör, hara atırsan. Mədəniyyətsiz. Hanım, niyə təqqirə keçirsiniz? Yox. Ha, dayan da sen de görürüm. O onu verim. Ah, mən nəyə görə səviyyəsizlərlə kəlmə kəsirəm? Hı, gördün, gördün. Ayo, gördün, belələrin zamanını yerində vermək lazımdır. Abi, sen kimdir? Ha, kimdir, mən fərqi yoxdur, kim olur olsun. Ha, İsmail sadə qızın anasıdır. Məzələnmə, o ola bilməz. Ha, bu asın o idi. Ha, mənim canımı yan düşdü, neyə öz canımı yan düşdü ha? Ya, mən canımı çöldən tapmışam. Belə işi vaxtında deyərdim. İmkan verdin ki deməyə. Sen ben zamanımı öz aramızda kalsın. Yani İsmail'e bildirme. Ama mesela sen kişi de öyle. Kime sen satırsan? Ya İsmail, biz sen ol kardeş. Yollar senin gelecek kaynama bu tekbir edin. Özde bir tane yedir kardeş. Sen öyle söylüyorsun biri bir geçti. Abi ya tanışmadı ve demediğim bir şey demeyiz. Böyle şu an vakit ne söylüyormuşum? Arkadaş bir sende var. O gün yüreğim ağrıydı. Hekime gitmiştim. Ya oralar bana dedi ki yüreğim nasıl saklamadı. Böyleler makyazı. Yoksa bir tane ben sizi saklayamam. Ya yaxşı yaxşı başa düştüm. Bağışlayayım. Niye yoksa bağışlayayım? Oralar ben fikir deyem. Gerek ben size bir kofa alayım. Yusuf, ihtiyacı yoktur, çok sağ olun. Onda ben sizi kofa içmeye davet ediyorum. Hem tanışmış olarak, hem de fikriniz de var. Haradasan ha? Bağırdan seni gözləyirəm. Hə, bilmirsən ki, bu vaxt xatısı hər geç. O, hər neysə, köç otur, sənə deyəcəklərim bu. Hə, de gəlsin. Allah deməzsən ki, İsmail'in istədiyin qızını da alacaq, başqa biri düşüb. Özələnmə, kim deyil? Kim olduğunu bilmirəm, amma xəstənin biri qıza bazarlıq siyasi verir. Qız da onu çox əsəbləşmişdi. Ey, dünya, dünya, zamanların zibili çıxıb indi. Allah haqqı. Belə gedir, gələcəkdə bilirsən nə olacaq? Qızlar elçi göndərəcək oğlanlara. Yəni, vəziyyət belədir. Amma neynə sən buralara uyğunlaşa bilmirəm. Mən də əvvəl sənin kimi idim. Amma sonradan anladım ki, insan bir müddət keçəndən sonra hər şey yalaşılır. İnanmıram, mənim həyatım tam fərqlidir. Bundan düz 3 il əvvəl bizim turizm şirkətimiz var idi. Ölkədə tanınan şirkətlərdən idi. Əvvəl hər şey qaydasındaydı. Hətta ikinci şirkətə sunarı konulaşdırırdı. Amma atam inandığı insanları dinləyərək bu fikirdən vazgeçdi. Şirkəti büro qoyub, bankdan böyük bir məbləğ də pul götürdü. Tamamilə yeni bir sahəyə yatıracaqdı. Həmin o inandığı adamlar da pul götürüb aradan çıxdılar. Biz borcu ödəyə bilmədiyimiz üçün şirkəti də aldılar əlimizdən, evimizdə. Hələ ona görə də bugün açım kirayələrdə qalmışıq. Oyda, mən də elə bilirdim ən böyük dərd bizdədir. Amma ən azından bizim öz evimiz var. Ona görə ürəyini bu sıxını saxla. Bundan sonra mən yanındayım. Qonşu qızı. Bəli, bu. Mən... Sən? Mən sənə özür istəyirəm. Səbəb? Keçən dəfə bir uşaq sənə məktubdan gül gətirmişdi. Onu mən vermişdim. Sən dəlisən, gitsən, yeməsən.
Yox, sadəcə... Başa düşürəm. Xoşun gəlib, günlə məktub göndərmisən. Görmüşük ki, məktuba xoş sözlər yazarlar, sevgi sözləri yazarlar. Mənim anlamadığım odur ki, niyə məhz bazarlıq siyahısı? Nə gözləyirdin, sənə o siyahıdakiləri alıb gətirəcəyimi? Bəyəm sizdə sevgini belə etraf edirlər? Yox, əlbəttə ki. Mən sadəcə sənə verəcəyim məktubla bazarlıq siyahısını qarışdırmışam. Əslində sənə vermək istəyədiyim kağız bu idi. Amma yəqin ki, son anlardan sonra götürmək istəmərsən. Yox, əksinə mənə maraqlıdır. Görün, bazarlıq siyahısından sonra onun içində sən nə yazmısan. Amma indi oxuma. Sadəcə bunu bil ki, mən səni sevirəm. Sən haradasa işləyirsən? Yox, işləmirəm. Video blogeram. TikTokda falan özüm üçün videolar çəkirəm. Saydın nə avara sanki? Avara niyə? Bəyəm video çəkənlərin hamısı avaradır. Hamısını deməzdim, amma çoxu hə. Əgər sən orada pul qazanmırsansə, işləmək əvəzində boş-boş videolar çəkirsənsə, onda sən avara sayılırsın. Avara deyirsən, qoy olsun avara. Bəyəm indi avara sevə bilməz? Sevə bilər, amma sevilməz. Kiminliyinə lazım deyə gəlir yeri olmayan, pul qazanmayan, pul lazım olanda, mama, baba, mənə 5 manat və şəhəri gəzməyə çıxıram. Hələ öz xərcini görə bilməyəni kim sevməlidir? Bağışda, amma sırf buna görə mənim avara ilə işim ola bilməz. Saçın ucun hörməzlər günü solu dərməzlər sar gəlin. Saçın ucun hörməzlər günü solu dərməzlər sar gəlin. Bu sevdənə sevdadır, səni mənə verməzlər. Neynim aman aman, neynim aman aman sar gəlin. Bu sevdənə düzdür da ala. Ala sən kimsən, mən kim ala? Səni mənə vermezlər. Neynim aman aman, neynim aman aman sar gəlir. Bu sevdənə sevdadır, səni mənə vermezlər. Neynim aman aman, neynim aman aman sar gəlir. Sar gəlir. Daha telefonlarımı da açmırsan. Yəqin görməmişəm. Niyə ağlayırsan? Ağlamıram, gözümə toz falan qaçıb yəqin ki. Bilirdim ki, burada olacaqsın. Sən uşaq vaxtı belə idin. Kimsə xatirə deyən kimi gələrdim bura, ağlayıb sızlayardım. İndi ala uşaqlıq dostundan söz gizlədirsən. De görün nə olur. Qonşu qızı ilə bu günün üzrə danışdım. Kağıza görə üzr istədim. Dedim vərəqlər qarışıb. Yazdığım kağıza da ona verdim. Ona sevgimi etiraf elədim. O isə işimi soruşdu. Avarasan dedi. Avara ilə işim olmaz dedi. Avara sevər, amma sevilməz dedi. Qardaşım, mənim avaranın rəyi yoxdur. Onu sevməyə, sevilməyə haqqı yoxdur. Heç kim mənim qardaşımın xətrinə deyə bilməz. Qaldı ki, sevib sevilməyə hər kəsin haqqı var. Buna görə sən heç kiməsinə deyə bilməz. Olanların heyfini isə o qızın yanında buraxmayacaq. Mənə də Roma deyərlər, ola. Qoymanam qardaşımın xətrinə kimsə deyəsin.